Salam dostlar, bugün sizləri yeni bir təhlükədən xəbərdar edəcəm. Xalq susduqca ölkədə insanların həyatı daimi təhlükədə olacaq. Əliyev də bundan öz maraqları üçün istifadə edəcək. Deməli dostlar, bir neçə gün öncə Göygöldə bir vətəndaşın həyətindən 60-a yaxın qoyun quzu oğurlandığı xəbəri mediada işıqlandırıldı. Kuzulara göre yazığım gelir. Kuzular görün ürəyim ağrıyır. Xüsusilə bu oğurluğu təşkil edənlər əli avtomatlı şəxslər olub və bunu vətəndaşın həyətindəki kameralarda qeydə alıb. Sizlərə çatdırdıq ki, bu oğurluğu Qarabağda yerləşdirilən silahlı Suriya və Əfqanlar təşkil edib. Bu barədə biz danışan kimi sabahsı gün vətəndaşın qoyunlarının bir hissəsi tapılır. Bəs burada diqqət çəkən əsas məqam nədir? Polis niyə oğurluğu təşkil edən əli avtomatlıları tapmadı? Niyə bu barədə hakimiyyət mediası yazmır ki, qoyunlar tapıldı, bəs onları qaçıran əli avtomatlılar hanı? Niyə bunları tapmaqda maraqlı deyirlər? Təsəvvür edin ki, Qarabağ və Qarabağ ətrafı rayonlarda əli silahlı adamlar gəzir, polisin vecinə deyil. Bu şəxslər sabah digər vətəndaşların evinə də girər. Bakıda gəlib təxribat da edə bilərlər. Polis, Dövlət Təhlükəsizlik Xidməti niyə tapmır bunları? Niyə bunları tapmaqda maraqlı deyil? Bu Suriyalı və Əfqanlar Qarabağda bax gördüyünüz o çöllüklərdə yerləşən ferma tipli yataqxanalarda qalırlar. Onlar İranla müharibə üçün gətiriliblər. Əliyev xalqı qırğına verəcək. Xalqın qismən etirazlarının qarşısını almaq üçün, ordunun itkilərini azaltmaq üçün bu Suriyalı və Əfqanlardan istifadə edəcəklər. Bax, bu barədə sizləri məlumatlandırdım. Bir də gördünüz, polis özünü haqlı çıxarmaq üçün kimləri isə həmin silahlı şəxslər kimi təqdim edəcək və bildirəcək ki, güya biz silahlıları tutduq. Bəyənin, paylaşın, hamı bilsin, agah olsun.